Salam dostum. Gəl birlikdə ingiliscə saymağı öyrənək. Çox əyləncəli olacaq. Əla, onda gəl başlayaq. İlk rəqəmimiz gəlir. Bax, bu 6-dır. Biz buna 6 deyirik. Bəs ingiliscə? Six. Gəl mənimlə birlikdə də six. Düzdür. Six elə 6 deməkdir. Afərin sənə. İndi isə növbəti rəqəmə baxaq. Bu 7-dir. İngiliscə buna seven deyirlər. Sən də ucadan de. Seven. Tamamilə doğrudur. Seven elə 7 deməkdir. Səndə super alınır. Hazırsanmı? Növbəti rəqəmimiz gəlir. 8. İngiliscə deyirik eight. Gəl birlikdə təkrarlayaq. Eight. Afərin. Eight İngiliscə 8 deməkdir. Əla gedirsən. Dayanmırıq. İndi isə qarşımızda 9 var. İngiliscə belə deyilir. Nine. İndi sən təkrarla. Tamamilə düz. 9 ingiliscə nine olur. Möhtəşəmsən. Və bugünkü son rəqəmimizə gəldik. Bu 10-dur. Buna diqqətlə qulaq as. Ten. Gəl birlikdə deyək. Ten. Super! 10, 10 deməkdir. Bugün nə qədər rəqəm öyrəndik? Gəl indi öyrəndiyimiz bütün rəqəmləri bir yerdə sayaq. Başladıq. Sən bugün əsl çempionsan. Bəs de görüm ən çox hansı rəqəmi bəyəndin?